7 nəfər azyaşlı uşaq və natiq müəllimə iştirak edəsi oldu. 9 döyüşlüyünə qatıldı və 9 nəticə əldə elədi. Onlardan 8-9 yaşlarda Xəlil İbrahim 25 kilogramda çempion oldu. Hüseynov Yadırla 11 yaşda 50 kilogramda çempion oldu. Həsənzadə Nizam 12-13 yaşda 55 kilogramda çempion oldu. Atakişir Əfsər 50 kilogramda 14-15 yaşda ikinci yerə layiq görüldü. Finalda zədələnmişdi, onunla bağlı oldu. Amma o zədəsi olmasa əmin idi ki, o da çempion olardı. Və Xəlili Mehdi, o da az yaşlımızdır, zalımızın ən az yaşlısıdır. Yaşı 7 yaşında, 8-9 yaşda izah edildi və qatıldı. Üçüncü yerə layiq görüldü, üç döyüş qazanara. Üçüncü yerə layiq görüldü. Şürov Nadir, 14-15 yaşda üçüncü yer və Qafarov Gülsün Nadir məlum oldu. O da üç döyüş qazanara, üçüncü yerə layiq görüldü. Yəni, burada döyüşlərin sayını nə deyirəm? Onlar 1-2 döyüş etmədilər, 3 döyüş olaraq üçüncü yerə gəldi. Çünki aynı uşaqlarda